bu var, ay Allah, o qədər gözəl qoxusu var bu balzamın. Yəni mən bunu belə təsəvvür eləməzdim. Balzam baxın blokludur, açılmayıb, amma bunun bir ətri yayılıb buralara. Eləcə də bax bu sabun, ondan sonra bax bu duş geli, sabun açılmadan o qədər gözəl qoxur. Möhtəşəmdir də. Ümumiyyətlə bu seriyalarımızın hamısının möhtəşəm qoxusu gəlib də. Yəni parfümlüdülər. Yəni belə sözlə izah edə bilməyəcəm. Hətta bax bu krem, əl kremi, bax blokda qalıb da, yəni açılmayıb. O qədər möhtəşəm qoxurlar. Yəni belə getsə, deyəsən, bax bu dəsti, bu sabunu, bunu mən heç kimə satmayacağam, özümə saxlayacağam. Bax bu da. Həm də bir də onu deyim ki, bax bu seriyalarımız gələn səfər daha bir də satışda olmayacaq. Bunlar 8 Mart özəl kolleksiyamızdır. Bunları bir də əldə etmək mümkün olmayacaq da. Bir də gələn il başqa bir formatda, başqa bir versiyada gələcək. Bu sırf bu bayrama özəl kolleksiyadır. Bunlar isə sevgililər gününə olan özəl kolleksiyalar idi. Qalıq-quluğu qalıb anbarlarda bitib. Yəni nə qədər ki bitməyib, əldə etməyə tələsində, həqiqətən də peşman olmayacaqsınız. Çox sağ ol deyəcəksiniz. Eləcə də bax bu artıq bu ətir bitdi anbarda. Bir də gələn kataloq gələcək, çox daha gələcək. O qədər gözəl qoxusu var, o qədər möhtəşəmdir. Yəni Yasəmən qoxusu bütün evi bürüyüb də o dərəcədə. Düşünün ki, bir dənə Yasəmən ağacı əkmisiniz. Hansısa da bir gözəl, necə deyərlər, başqa bir çiçəklər də var, bilmirəm. Mən bu ətirlərlə o qədər də peşəkar deyiləm onu təsvir etməyə. Amma çox möhtəşəm bir qoxusu var hər birinin.